bu növbəti erməni hiləsidir. Nikol Paşinyanın bir növ Ermənistanın sülhpərvər dövlət kimi və Nikol Paşinyan hökumətinin sülhpərvər bir hökumət kimi beynəlxalq ictimaiyyətə təqdimatından başqa bir şey deyil. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamo Emindir. Qonağım isə Milli Strateji Təhqiqatlar Mərkəzinin sədri politoloq Natiq Mirdir. Natiq bəylə bugün Ermənistanın baş naziri Nikol Paşinyanın Türkiyə ilə münasibətləri normallaşdırmaq istiqamətində olan bəyanatını, regionda kommunikasiyaların açılmasında Ermənistanın qərarlı olmasını və bir sıra məsələləri müzakirə edəcəyik. Natiq bəy, xoş gördük sizi. Xoş gördük. Natiq bəy, qeyd etdiyim kimi bugün Ermənistanın baş naziri Nikol Paşinyan bir sıra açıqlamalar verdi, xüsusən də Türkiyəyə yönəlik açıqlama bugün çox cəlb edicidir. Necə düşünürsünüz, Paşinyanın bu açıqlaması səmimi açıqlamadır, yoxsa regiondakı vəziyyət bunu diktə edir? Konkret hansı açıqlamanı deyirsiniz? Məsələ, Türkiyə ilə münasibətləri normallaşdırmaq istiqamətində açıqlaması ki, biz Türkiyə ilə münasibətləri normallaşdırmağa hazırıq bəyanatını verib Paşinyan. Əlbəttə, bu cür açıqlamanı verməklə bir tərəfdən Ermənistanın maraqlarını ifadə edirsə, digər tərəfdən Paşinyan həm də sülhpərvər görmək istəyir. Ancaq Türkiyə ilə münasibətləri tənzimləmək istəyən bir dövlət rəhbəri əlbəttə ki, bu kontekstdə konkret heç bir şərt qoymamalıdır. Çünki Türkiyə ilə münasibətlər və sərhədlərin açılması konkret şərtlərə bağlıdır. Və bu şərtlər bilirsiniz ki, Qarabağın işğaldan qurtarılması və Ermənistanın işğalçı qoşunlarının Azərbaycandan çıxarılması ilə bağlıdır. Və bilirsiniz ki, bu nə Ermənistan, nə də ATƏT-in Minsk Qrup Həmsədr İnstitutunun səyi ilə baş vermədi. Bu, Azərbaycan ordusunun 3000-ə yaxın şəhid verməsi ilə baş verdi ki, burada da açığı Ermənistan çox biabırçı şəkildə Ermənistan cəhbədə məğlub oldu və indiki durumda. Baxın, Ermənistan bir tərəfdən danışıqlara hazır olduğunu və Türkiyə ilə münasibətlərin tənzimlənməyə hazır olduğunu bildirir. Ancaq başqa bir tərəfdən Ermənistan hələ də Zəngəzur dəhlizinin açılması məsələsini dolayısıyla sabotaj edir və belə bir anlayışın 10 noyabr sənədində olmadığını iddia edir. Hansı ki, belə bir məsələ birbaşa 10 noyabr sənədində vurğulanır. Söhbət nədən gedir? Söhbət ondan gedir ki, Naxçıvanı ana Azərbaycanla birləşdirəcək yolda nəzarət birbaşa Rusiyanın xüsusi xidmət orqanları və sərhəd qoşunları nəzarət edəcəyi birbaşa sənəddə vurğulanır ki, bu da dəhlizin olması anlamına gəlir. Baxın, bu günləri Laçın dəhlizində Rusiya sülh məramları alternativsiz qaydada bilirsiniz ki, prosesə nəzarət edir. Eyni şey gələcəkdə nəzərdə tutulan Zəngəzur dəhlizində də nəzərdə tutulur. Və həmin yola da nəzarət edəcək Rusiyanın sərhəd qoşunları olacaq. Əgər bu əraziyə, bu yola Rusiya, yəni hər hansı bir başqa dövlətin qoşunları, sərhəd qoşunları nəzarət edəcəksə, bu dəhliz anlayışı, dəhliz statusu deməkdir. Çünki bildiyiniz kimi Laçın dəhlizi 5 illik bir status üçün nəzərdə tutulur. Ancaq Zəngəzur dəhlizi müddətsizdir. Niyə? Çünki bu yol, bu dəhliz vasitəsilə təkcə Ermənistan, Azərbaycan deyil, Türkiyə, Rusiya, İran da bu dəhlizdən istifadə edəcək və bu uzun müddətli razılaşdırılmış bir məsələdir. Ayrıca bildiyiniz kimi Nikol Paşinyan və onun rəhbərliyi elədiyi hökumət bugün Dağlıq Qarabağa status istəyir və bu məsələnin yenidən ATƏT-in Minsk qrupu Həmsədr İnstitutu çərçivəsində müzakirə predmetinə çevrilməsini və həlli bu çərçivədə görür. Bu isə əlbəttə ki, bəri başdan prosesi sabotaj etmək anlamına gəlir.
Çünkü Azerbaycan artık ATƏT'in Minsk qrup həmsədir dövlətlərinin bütövlükdə bu qurumun görə biləcəyi işin olmadığını bəyan edib. Və fikir verirsinizsə, bu günləri ATƏT'in Minsk qrup həmsədirin istu aktiv deyil. Niyə? Çünki Azerbaycan bunu istəmir. Azerbaycan da ona görə istəmir ki, Azerbaycan 28 il müddətində ATƏT'in Minsk qrupunun heç bir iş görmədiyi üçün 3000'e yaxın şəhid verərək torpaqlarını tək başına azad edib. Bundan sonra ATƏT'in Minsk qrup həmsədirin üstünün hansı görə biləcəyi iş ola bilər? Olsa yenidən tərəf olaraq, xüsusilə də Ermənistandan tərəf olaraq bu prosesə əngəl yaratmaq və Azərbaycana yeni təzik mexanizmlərini yaratmaqdan ibarət olar ki, bunu da Azərbaycan istəmir. Və təbii ki, bunu Türkiyə də istəmir. Ona görə də bugün Türkiyə ilə sərhədlərin açılması və diplomatik danışıqlara hazır olmasını bəyan edən Paşinyan, Azərbaycan-Ermənistan sərhədlərinin müəyyənləşməsi prosesini sabotaj etməz. Bugünləri Qarabağa status istəməz. Bugün Ermənistanla Qarabağ məsələsini müzakirə etmək üçün heç bir predmet siyasi anlam da yox. Çünki bu Ermənistanın məsələsi deyil, bu Azərbaycanın məsələsidir və Azərbaycan bu məsələni həll etdiyini bəyan edir. Ona görə də bilirsiniz, bir tərəfdən sülhpərvər görünmək üçün bu cür açıqlamalar, bəyanatlar vermək olar, digər tərəfdən isə bu prosesə tormozlayıcı məsələlər əlavə etməklə əlbəttə ki, prosesi sabotaj edirlər ki, və edən tərəf də əlbəttə ki, Ermənistan və onun baş naziri Nikol Paşinyandır. Natiq bəy, dediyiniz kimi Ermənistan siyasətində sabotaj etsə də Azərbaycanı, ancaq bugün onu da qeyd edib ki, Ermənistan kommunikasiyaların açılmasında qərarlıdır. Yəni, bu sabotajlarla bu bəyanatlar bir araya sığmır siz dediyiniz kimi? Əslində, kommunikasiyaların açılması məsələsi deyəndə nəyi nəzərdə tutur? Kommunikasiyaların açılması üçün ilk növbədə Laçın dəhlizinin açılmasına ehtiyac vardı ki, Qarabağ erməniləri ilə Ermənistan erməniləri hər zaman rahat təmasda ola bilsin. Məsələnin bir tərəfi və bu tərəfin Azərbaycan üzərinə götürdüyü öhdəliyi yerinə yetirib, digər kommunikasiyalar deyiləndə əlbəttə ki, ana Azərbaycanla Naxçıvanı birləşdirəcək kommunikasiyaların açılmasından söhbət gedir. Və ən nəhayət Naxçıvandan İrana gedən bir hazır dəmir yolu xətti var ki, Ermənistan bu dəmir yolundan istifadə etməyi istəyir. Niyə? Çünki İran vasitəsilə Hindistana qədər bütün ticarət əlaqələrini qurmaq imkanı qazanacaq. Söhbət bundan gedir. Ancaq məsələ orasındadır ki, Ermənistan təkcə dəmir yolu vasitəsilə kommunikasiyaların açılmasını və birbaşa Rusiyaya dəmir yolu xətti ilə əlaqənin yaranmasını istəyir. Ancaq ortada bir də avtomobil yolu var. Və bu yolda işlək və bu yolda açılmalıdır. Və 10 noyabr sənədinə görə bu yol açılmalı, yəni Zəngəzur dəhlizi həm dəmir yol, həm də avtomobil yolu kontekstində açılmalı və bu yola Rusiyanın sərhəd qoşunları nəzarət etməlidirlər. Ermənistan buna razıdır mı? Razı deyil. Niyə? Çünki Nikol Paşinyan dəfələrlə bəyan edib ki, biz dəhlizin açılmasına razı deyilik. Yalnız dəmir yolun açılmasından söhbət gedə bilər ki, bu da Azərbaycanın və Türkiyənin maraqları kontekstində olan bir məsələ deyil. Yəni, bir tərəfdən kommunikasiyaların açılmasından söhbət edir, başqa bir tərəfdən fikir verirsinizsə, həm də bu məsələni dolayısıyla sabotaj edir. Əgər həqiqətən də dəhlizin açılmasına əngəl Ermənistan yaradırsa, bu kommunikasiyaların açılması demək deyil, bu bir tərəfli qaydada Ermənistanın maraqlarının təminatı deməkdir ki, buna da Azərbaycan imkan verməz. Mən sizin fikirlərinizdən belə başa düşdüm ki, Paşinyanın bu bəyanatı açıqlamasına rəğmən yaxın vaxtlarda Zəngəzur dəhlizinin açılacağı ehtimalı yoxdur. Çünki həm sabotaj edir, həm də ki, bu cür siz dediyiniz kimi sülh siyasəti güya nümayiş etdirir. Əslində, Nikol Paşinyan məsələni uzatmaqla bu cür zaman qazanmaq istəyir və bu zaman çərçivəsində prosesə
xarici, üçüncü, dördüncü tərəflərin müdaxiləsini istəyir. Yəni, qərb dövlətlərinin, Fransa, Amerika Birləşmiş Ştatları kimi dövlətlərinin müdaxiləsini istəyir. Niyə istəyir? Çünki ATƏT-in Minsk qrupu, həmsədir dövlətləri yenidən fəaliyyət səviyyəsində dirilərsə, bu yenidən Ermənistanın prosesə, Qarabağ prosesinə qoşulmasına şərait yaradır. Hansı ki, bugün Qarabağ məsələsini Azərbaycan Ermənistanla müzakirə etmək istəmir və doğru da edir. Çünki bu Ermənistanın məsələsi deyil. Azərbaycan öz Qarabağdakı torpaqlarını azad edib və bundan sonra ermənilərin, yəni erməni vətəndaşların Azərbaycana inteqrasiyasından söhbət gedə bilər. Və bu da əslində Rusiyaya müzakirə olunacaq məsələdir, Ermənistanla deyil. Ayrıca, əgər kommunikasiyaların açılmasından söhbət gedirsə, onda sərhədlərin müəyyənləşməsi prosesi başlamalı və bitməlidir. Bu proses başlayırmı və bunu Ermənistan istəyirmi? Əgər istəyirsə, onda nəyə görə Qazağın 7 kəndi və Naxçıvanın Kərki kəndi hələ də Azərbaycana qaytarılmır və həmin ərazilərdə indi Rusiyanın sərhəd qoşunları yerləşdirir? Elə Paşinyan bugün sərhədlərin delimitasiya və demarkasiya prosesinlə bağlı da məsələnin gündəmdə olduğunu qeyd edib. Yəni onun bu açıqlamaları yaxın vaxtlar üçün sərhədlərin müəyyənləşməsi bir imkanını açacaqmı sizcə, yoxsa? Açığı bildiyiniz kimi Ermənistanda bununla bağlı konkret bir sənəd hazırlanır. Və bunu artıq beynəlxalq ictimaiyyətə Nikol Paşinyan səviyyəsində bəyan olunur. Sanki bir sülhpərvər dövlət rəhbəri kimi, hökumət başçısı kimi, sülhə hazır kimi bir sənəd hazırlayır. Ancaq sual buradadır ki, bu sənəd Azərbaycanın maraqlarına uyğun olacaqmı? Yəni, sərhədlərin müəyyənləşmə prosesində Ermənistanın qoyduğu şərtləri Azərbaycan qəbul edəcəkmi? Yəni, qəbul olunmayan şərtləri bu sənədin içərisinə daxil etməklə sonradan Azərbaycan bu sülh sənədini qəbul etmədi görüntüsünü yaratmaqla Azərbaycana xarici təzyiq imkanları yaradırlar Ermənistanda. Hilə budur. Yəni bir tərəfdən sülhpərvər görsənir, güya belə bir sənəd hazırlanır, ancaq bu sənəd yalnız Ermənistanın maraqlarını ifadə edir. Ancaq burada Ermənistan və Azərbaycan sərhədlərinin müəyyənləşməsində hər hansı bir ciddi problem yoxdur. Ortada keçmiş SSRİ xəritələri var, 80-ci illəri. Və bu xəritələr həm Azərbaycanda, həm də Ermənistanda var. Və bu xəritələrə uyğun olaraq sərhədlərin müəyyənləşməsi çox rahatdır. Niyə əlavə problemlər yaratmaq, 3-cü, 4-cü, 5-ci tərəflərin prosesə müdaxiləsini istəyir Paşinyan? Ona görə ki, 3-cü, 4-cü, 5-ci tərəflərin prosesə müdaxiləsi ilə Ermənistanı həm Qarabağ danışıqlarına müdaxiləsinə imkan yaradır, həm Qarabağ probleminin uzanmasına, status məsələsinin yenidən gündəmə gəlməsinə təmin edir və həm də Azərbaycan üçün yeni təzyiq imkanları yaradır beynəlxalq səviyyədə. Hilə bundan ibarətdir. Əlbəttə ki, Azərbaycan buna getməyəcək. Rusiyanın bu prosesdə rolunu necə dəyərləndirirsiniz? Bu sərhədlərin delimitasiya və demarkasiya məsələsində Ermənistanın mövqeyindən mi çıxış edəcək? Ümumiyyətlə, proses kimin xeyrinə sizcə nəticələnəcək? Burada istər Rusiya, istər Ermənistanın istəklərinə rəğmən Azərbaycanın müəyyən olunmuş sərhədləri var. Azərbaycan bu sərhədləri bilir və fikir verirsinizsə, Ermənistan istəməsə belə Azərbaycan bir tərəfli qaydada öz sərhədlərini müəyyənləşdirir və orada sərhəd qoşunlarını və onların mövqelərini möhkəmlətməklə öz mövqelərində ciddi şəkildə durmaqda davam edir. Yəni, bu Ermənistan və Rusiya istəsə də belədir, istəməsə də belədir. Və Rusiya bundan başqa alternativ hər hansı bir xəritə və iddia ortaya qoya bilməz. Ona görə də Ermənistan istəsə də, istəməsə də bu sərhədlər bir tərəfli qaydada Azərbaycan tərəfindən müəyyən olunub və düşünürəm ki, əgər bu məsələni uzun müddətli sabotaj edəcəksə, düşünürəm ki, Ermənistanla Qarabağ arasında yeganə yol olan Laçın dəhlizi də bağlanacaq. Ona görə də bugün Laçında
Azərbaycan və Türkiyənin xüsusi təyinatlı qoşunlarının birgə təlimi ilə Azərbaycan həm Rusiya, həm də Ermənistana, həm də onun qərbdə olan havadar dövlətlərinə mesaj verir ki, əgər siz bu şəkildə prosesi sabotaj edərsinizsə və 10 noyabr sənədində qəbul olunan müddəalar yerinə yetirilməzsə, Azərbaycan gələcək perspektivdə, daha doğrusu yaxın perspektivdə bir dəfəlik Laçın dəhlizini bağlaya bilər. Çünki 10 noyabr sənədi bir bütündür. Əgər bu sənədin bir müddəası yerinə yetirilmirsə, bu sənədin heç bir müddəasının yerinə yetirilmədiyi anlamına gəlir. Ona görə də Azərbaycan üçün artıq hüquqi zəmin var. Və bu hərbi təlimlə də həm Rusiyaya mesaj verilir ki, üzərinizə götürdüyünüz öhdəliyi yerinə yetirin, yəni 4-cü müddəada göstərildiyi kimi qanunsuz erməni silahlı birləşmələrini təksilah edib Azərbaycandan çıxarın və həddini aşan davranışları dayandırın. Əslində, statusun siyasi və hüquqi cəhətdən müəyyən olunmadığı və bu məsələnin müzakirə predmeti olduğu haqqında Prezidentin köməkçisi Hikmət Hacıyevin açıqlaması da dolayısıyla bu Rusiyaya edilən bir xatırlatmadır ki, sizin status məsələniz hələ havadan asılı vəziyyətdədir. Yəni, əgər həddini aşan davranışlar olarsa, vaxtından əvvəl Azərbaycan bu məsələni parlamentdə müzakirə predmetinə çevirə və sülh məramlarının Azərbaycandan çıxarılmasını hüquqi cəhətdən təmin edə bilər. Natiq bəy, elə bu Laçında keçirilən iki qardaş ölkənin hərbi təlimlərindən sonra Paşinyanın bu açıqlaması Ermənistanın geri çəkildiyini deməyə əsas verirmi ki? Yəni, bundan sonra artıq ümid etmək olarmı ki, Ermənistan təxribatçı addımlarını atmayacaq və həqiqətən də bölgədə sülhün təmin olunmasına istəyəcək? Mən qətiyyən belə düşünmürəm. Bu növbəti erməni hiləsidir. Nikol Paşinyanın bir növ Ermənistanın sülhpərvər dövlət kimi və Nikol Paşinyan hökumətinin sülhpərvər bir hökumət kimi beynəlxalq ictimaiyyətə təqdimatından başqa bir şey deyil. Bu təxribatlar birərəkdən Qarabağda və Azərbaycan-Ermənistan sərhədlərində yaradılır. Bu təxribatların arxasında Rusiya durur və erməni qoşunlarının bu cür Azərbaycanın mövqelərinə atəş açması hadisələrinin arxasında Rusiya durur. Ermənistan ordusunu buna təhrik edən Rusiyadır. Rusiya bununla Azərbaycana təzyiq etməklə özünün geosiyasi maraqlarını təmin etmək istəyir. Ayrıca bu məsələdə əlbəttə ki, Paşinyan hökumətinin arxasında duran bir də Fransa, Amerika Birləşmiş Ştatları və Avropa Birliyi kimi siyasi məkanlar var. Buna görə bu havadarlar mövcud olduqca maksimum şəkildə Nikol Paşinyan bu situasiyada, bu vəziyyətdən yararlanmaqla zaman qazanmaq istəyir və prosesə yenə təkrar edirəm. ATƏT-in Minsk qrupunu və Avropa Birliyini, ən azından Fransa və ABŞ kimi hegemon dövlətləri qatmaq istəyir. Məsələnin arxasında duran budur. Yoxsa ki, heç bir güzəşdən söhbət gedə bilməz. Düşünürəm ki, bu da yaxın müddət zaman çərçivəsində baş verəcək hadisələr deyil. Mütləq mənada bunun olması üçün Azərbaycan hadisələr yaratmalıdır, proses yaratmalıdır. Eynən sentyabrın 27-sində 2020-ci ildə sülh yaratma hərbi əməliyyatları necə başladısa, torpaqlar necə işğaldan azad olunma prosesi başladısa, eynən Azərbaycan özü bu cür hadisə və proseslər yaratmalıdır. Gorus-Qafan yolu necə bağlandısa və hadisə yaratdısa və bundan sonra müəyyən güzəştlər və fikirlər səsləndirildisə, düşünürəm ki, bu cür hadisələr hər həftə davamlı olmalıdır. Yəni, Azərbaycan özü hadisə və proseslər yaratmaqla Ermənistanı və onun havadar dövlətlərini Azərbaycanın yaratdığı prosesin arxasınca sürünməyə vadar etməlidir. Əks təqdirdə bizim üçün hər dəfə proseslər yaradılacaq. Atəşkəsin pozulması, Azərbaycanın mövqelərinin atəşə tutulması, hərbi təxribatlar kimi proseslər yaradılacaq ki, biz də hər dəfə müdafiə pozasında qalmaq məcburiyyətində qalacaq. Və bugün hadisələrdən biri də
Laçında, Laçın ərazisində Azərbaycan və Türkiyə xüsusi təyinatlı qoşunlarının hərbi təlimləridir. Və bu cür hadisələr davamlı olmalıdır. Davamlı olacaqsa, bəli, əmin olun ki, onda sərhədlər də qısa müddətdə müəyyənləşəcək. Eyni zamanda kommunikasiyalar da Azərbaycanın marağı çərçivəsində açılacaq və Qarabağ məsələsi də bilavasitə Azərbaycanın istədiyi şəkildə həll olunacaq. Yəni, Ermənistan vətəndaşlarının Azərbaycana inteqrasiya məsələsi həll olunacaq. Natiq bəy, son olaraq Ermənistan Laçında keçirilən hərbi təlimləri Türkiyənin bölgədə sülhə bir təhdidi hesab edir. Yəni, bölgədə bir təhlükəsizliyin pozulması kimi qiymətləndirib, Azərbaycan Xarici İşlər Nazirliyi də buna cavab verir. Türkiyənin bölgədə sabitliyi təhdid etdiyini hesab etmək olarmı? Əslində, bölgədə təhlükəsizliyi pozan Rusiya Ermənistan deyilmi? Bu, növbəti dəfə Ermənistan rəhbərliyinin riyakarlığıdır. Türkiyənin regionda varlığı bir növ güclərin balansı üçün. Baxın, 10 noyabr sənədindən 300 gündən artıq vaxt keçir. Rusiya üzərinə götürdüyü öhdəlikləri yerinə yetiribmi? Yetirmir. Bugünə qədər hədsiz davranışları ilə hər hansı bir siyasi və hüquqi statusu olmadan bugün Ermənistana və Qarabağda yaşayan ermənilərə və separatçı rejimə Rusiyanın xidməti görsənirmi? Görsənir. Azərbaycan ictimaiyyəti bir mənalı olaraq Rusiya sülhməramlarından narazıdırmı? Narazıdır. Demək ki, bugün Türkiyə əslində bir növ balans yaradıcı güc kimi, həm də Azərbaycana dəstək güc kimi qardaş ölkə olaraq prosesdə iştirak edir. Çünki Rusiya işğalçı bir ölkədir. Rusiya heç bir zaman öz missiyasına uyğun sülh yaratma prosesi sona qədər bunu təmin etməyir. Biz bunu Gürcüstan praktikasında gördük ki, bugün Cənubi Osetiya və Abxaziya Rusiya tərəfindən işğal olunub və bu ərazilər ilhaq prosesini gözləyir. Rusiya budur. Rusiya işğalçı bir dövlətdir. Və Rusiyanın bu işğalçı siyasətinin qarşısını almaq üçün Türkiyə Azərbaycanda mövcuddur. Əslində, Laçında keçirilən hərbi təlimlər dolayısıyla həm də Rusiyanın bu işğalçı və hədsiz davranışlarına bir mesajdır ki, əgər Qarabağda sabah həqiqətən də vəziyyət dəyişərsə, Türkiyə Azərbaycanın bir mənalı olaraq yanında olacaq. Ona görə də bu Rusiyaya verilən mesajdır ki, əgər Azərbaycan və Türkiyə ilə münasibətləri pozmaq istəmirsinizsə, istər regional, istər qlobal səviyyədə əməkdaşlığın üstündən xətt çəkmək istəmirsinizsə, onda əlbəttə ki, öz missiyanıza uyğun davranın və konkret 10 noyabr və 11 yanvar sənədlərinə uyğun olaraq davranın və proseslər də rəvan geçsin. Ona görə də Türkiyə dağıdıcı bir ünsür olaraq prosesdə və Qarabağda Azərbaycan sərhədində iştirak eləmir. Əksinə, bugün dağıdıcı güc Rusiyadır və Rusiyanın bu prosesə təhrik etdiyi Ermənistandır. Çox sağ olun, təşəkkür edirəm Natiq bəy. Siz sağ olun.